istərdik ki, hal-hazırda çox maraqlı bir bağlantını yarataq. Çünki biz bu bağlantımızda Mədəniyyət Kanalı olaraq teatrlardan danışacağıq. Əlbəttə ki, əməkdaşımız Elvira Səfərli ilə canlı bağlantı quracağıq hal-hazırda. Çünki tamaşalardan, onlayn tamaşalar haqqında hər zaman məlumat təqdim edirik. Bugün isə çox maraqlı bir Qırmızı Papaq tamaşasının 23 may tarixində onlayn nümayiş etdiriləcəyi gözlənir. Baxaq görək hansı məlumatlar var. Xatırlatmaq istəyirəm ki, hal-hazırda bizimlə bərabər Elvira Səfərlinin müsahibi Kukla Teatrının Abdullah Şahiq adına Kukla Teatrının rejissoru Anar Məmmədov olacaq ki, bu barədə də məlumat verəcəklər. Qısaca olaraq qeyd edelim ki, 1931-ci ildə Molla Ağa Bəbirli tərəfindən yaradılmış Kukla Teatrı bu il 90 yaşını qeyd edəcək. Gəlin bağlantını yaradaq, Elviranı eşidək, Anarın da fikirləri çox maraqlı olacaq. Sabahın xeyir olsun Elvira. Sabahınız xeyir, əziz zafarcılar və dəyərli izləyicilərimiz. Biz hazırda Azərbaycan Dövlət Kukla Teatrındayıq və bu yaxınlarda mayın 23-də teatrın rəsmi YouTube kanalında uşaqlıq illərimizin sevimli qəhrəmanı olan Qırmızı Papağın yayımı olacaq və bu haqda mən ətraflı məlumatı teatrın quruluşçu rejissoru Anar Məmmədovdan alacağam. Sabahınız xeyir. Sabahınız xeyir, xoş gördük. Qırmızı Papaq tamaşamızın quruluşçu rejissoru, teatrımızın baş rejissoru Qurban Məsimovdur. Tamaşanın rəssamı teatrımızın rəssamıdır, Revana Yaqubovadır və tamaşanın bəstəkarı Vüqar Cəmalzadədir. Yəni, tamaşada bir çox kukla növlərindən istifadə olunub. Bir də zəhmət olsa bildirərdiniz bizə ki, bu Qırmızı Papaq obrazında hər hansı bir dəyişikliklər və yaxud da yeni əlavələr olacaqmı, olubmu? Bəli, olub. Yəni, bizdə Qırmızı Papaq tamaşası olaraq, klasik süjet olaraq qalır. Sadəcə, biraz milliləşdirmə etdi Qurban müəllim. O da ondan ibarətdir ki, bizdə Qırmızı Papaq yox, Qırmızı Araqçınlı qız oldu və bir neçə obrazlar bir-birinə belə deyək ki, daha milliləşdi. Daha nə deyə bilərsiniz tamaşanın bağlı? Tamaşa 2016-cı ildə təhvil verildi və pandemiya öncəyə qədər oynanılırdı və çox sevilirdi və çox maraqlı səhnə işə alındı. Ümidvaram ki, həqiqətən də maraqlı olacaq. Təşəkkürlər. Əziz izləyicilərimiz, həqiqətən də maraqlıdır məncə, izləməyə dəyər. Odur ki, mayın 23-də YouTube-da tamaşanı izləməyi unutmayın. İndi isə zafarcılarımız söz sizdədir. Elvira, mütləq təşəkkür edirik sənə, çox sağ ol. Ətrafı məlumat üçün bizim və düşünürəm ki, balacaların da çox marağına səbəb olacaq. Əziz dostlar, xatırlatmaq istəyirik ki, biz balaca dostlarınızı heç bir zaman unutmuruq və Azərbaycan mədəniyyətinin təmsilçisi olan Azərbaycan teatrları haqqında da mütəmadi olaraq sizə məlumat veririk və bilirsiniz ki, biz bu 44 günlük zəfərimizin ardıca yenidən Qarabağımızda olan, qədim tarixə malik olan teatrlarımıza da geri qayıdacaq və o həmin teatrlar da bərpa olacaq və həmin o teatrlarda orada yaşayan insanlar da Azərbaycan və dünya mədəniyyətinin dramaturgiyasının ən gözəl incilərinin şahidi olacaq görəcəklər.